Daha bir ekskluziv xəbər isə Niyamın illərdir pərəstişkarı olduğu, mahnılarını ifa elədiyi türk müğənnisi ilə bir araya gəlməsidir. Sənsiz mən nəfəs alamam, buralarda hiç duramam, tək başıma yalnız kalamam. Niyam həmin sənətçi ilə konsert verməyə hazırlaşır. Söhbət kimdən gedir? İyun ayının inşallah. İyul ayının biri Türkiyədən xüsusi dəvət olunmuş bir sənətçi var ki, Türkiyədə çox tanınmış və sevilmiş bir sənətçidir ki, Niyam Salamirlə yaxın olan biri. Bərabər eyni səhnəni alacaqlar və eyni proqramda konsert olacaq. Hani bizim sevdamız devirirdi dağlar. Darıxar ürəyim dözməz, üşüyər bədənim tez. Unudarsan yenə bitməz, yorularsan yenə mənsiz. Onu da mən sizə deyim, tamaşaçıları qabaqcadan deyim. O sənətçini nəyəsə görə çağırmıram bura. Tamaşaçı yığmaq üçün, salı doldurmaq üçün. Elə bir şey yoxdur. Sadəcə olaraq ekskluziv mənə ona hədiyyə elirlər. Səs tembrimə oxşayır, həm də onun mahnılarını oxumuşam. Aşığım Allah, Allah, yeminim billah. Niyam həmin müğənninin adını hələ ki açıqlamaq istəməsə də, amma biz o müğənninin Bülent Ersoy ya da Yılmaz Morgül olduğunu düşünürük. Yo, siz ucu tuşladınız Bülent Ersoy. Yo, amma yenə deyim ki, səs tembrimə çox yaxın olan və onun mahnılarını ifa eləmiş. Çox keçməz həmin sənətçinin kimliyini Niyamın öz dilindən eşidəcəksiniz. Müğənnini bəri başdan təbrik eləyirik. Həmişə onun yeni mahnılarından, kliplərindən xəbər verərdik. Bu dəfə isə onun çəkdiyi filmi sizə təqdim eləyəcəyik. Söhbət gənc ifaçı Çingiz Mustafayevdan gedir. O, bugünlərdə Qiyam filmini təqdim elədi. Onun gözünü nə qorxutdu? Bilsəydim, bu qədər çətin olacaq, başlamazdım. Yadınızdadırsa, ötən ilin mart ayında ifaçı Çingiz Mustafayevın Qiyam filmi üzərində çalışdığı xəbərini sizlərə vermişdik. Bugünlərdə isə Çingiz filmi geniş auditoriya önünə çıxardı. Çingiz Mustafayev dostlarını və kinosevərləri bir araya gətirib, kung-fu müəllimi İlham Kərimov haqqında çəkdiyi Qiyam filmini təqdim elədi. Artıq 20 ilə yaxındır ki, İlham Kərimli öz icad elədiyi Qiyamili adlı döyüşünün üzərində işləyir. Bu şəxs 35 ildə kung-funun bütün sirlərinə yiyələnib və 35 illik təcrübədən sonra özünə məxsus olan Qiyamili adlı döyüşünü yaradıb. Bu insan gecələri çox sevir və artıq neçə illərdir ki, fəlsəfəsini gecələr inkişaf elətdirir. Çünki o bilir ki, bu dünyada iz qoymaq üçün çoxlu əziyyət çəkməlidir və seçilənlərdən olmalıdır. Bu qədər yaxşı qarşılanacağını gözləmirdim. Əslində, niyə də yox, çünki vətənpərvər ruhda olan bir filmdir və həqiqətən də kimlə bu film izləmiş ağlayıb. Yəni, bizim evdəkilər, mama ilə mən bu film izlədim, mama ağladı evdə, nənə ağladı. Yəni, elə bir adam olmuş ki, filmə bağlamasın. Hətta özüm də bayaq baxanda yenə ağladım. Yəni, hər dəfə özüm baxanda da ağlayıram. Maşınla gedənlər gedirdi. Mən anamı maşına mindirə bilmədim. Və əlimdə aparırdım anamı. Qayanın da bu tərəfi uçurum qayadı. Biz üstü ilə gedirik. Arxadan bizi vururlar. Snayperçilər. Mən fikirləşdim ki, əgər güllə mənə dəysə, mən ölsəm, anam kilov düşər. Fikirləşirdim ki, əgər mənim bədənim qızışsa, deməli, mənə güllə dəymiş oldu. Elə hiss edəcəm və anamı itələyəcəm qayadan düşsün, ölsün ki, əllərə düşməsin. Bir insan bir saniyə özünü onun yerinə qoyur, onun yaşadıqlarını fərz edir ki, sən də yaşamsın onu, insana həddən çox ağır olur. Yəni, çox sevinirəm ki, əziyyətin bəhrəsi, belə deyək, yerinə çatdı. Mənə narahatçılıq yaradır əslində bu qədər belə mənim hobilərimin olmağı. Çünki mən çox vaxt itirirəm belə montajda, çəkilişdə. Yəni öz işlərim qalır, mahnı yaza bilmirəm.
efrərə gedəmirəm və s. və s. Amma yəni insan bir şey sevirsə, ondan sonra xəstəliyə çevrilir, ayrıla bilmirsən. O film çəkmək də mənim üçün bir xəstəlikdir yəni. Texnikalar çox sərtdir. Çox amansızdır. Mənim ustam eləmişə mənə deyərdi ki, çalışma öyrəndiklərini heç harda işlətmə. Lazım gələndə özünü müdafiə etmək naminə işlədərsən. Çingizin ilk filmini izləməyə gələnlər arasında sənət dostlarından ancaq Zamiq Hüseynovu gördük. Mən ona baxanda bir hansı ki, elə bildim ki, yəni Çingizin hansı ürəyini hiss edirəm, o həyata baxışını. Bilirsiniz, mən burada Çingizi çox dəyərləndirirəm, niyə görə? Çünki Çingiz insanların fikirlərinə qulaq asmağı sevir. Yəni, onların fikirlərinə qulaq asır və gedib onların haqqında fikirləşir. Mən elə biləm ki, ən böyük insanlar bunlar. Mən çox xoşuma gəldi, mən inanıram ki, bundan sonra Çingiz çox istedadlıdır, daha da əladır. Ya. Bir saat yarımlıq filmlər bizə təqdim edir inşallah. Özü haqqında çəkilən filmi izləyən İlham bəy hisslərinə hakim ola bilmədi. Mən düzü və yaxud orada baxanda biraz kövrəldim, keçmişim yadım açdı. Həm itki verdiyim dostlarım yadım açdı. Həm bir tərəfdən sevindim ki, sağ olun, sizlər sağ olun. Beləliklə, dostları Çingizi təkcə ifaçı yox, həm də film istehsalçısı kimi gördülər. Maşallah, ay Çingiz, hansı işdən yapışırsansa, nəticə gözəl olur. Davamını gözləyirik. Və inanıram ki, vətən üçün əllərdən gələni eləyəcəklər. Necə ki, mən eləmişəm. Son zamanlar Sevinç Ağaşirinovanın tez-tez klip təqdimatları keçirməyinə elə öyrəşmişik ki, artıq biraz yuvananda narahatlıq keçirdirik. Sevinç bizi çox yaran qoymadı, yeni klipini təqdim elədi. Bir saniyə belə yerində dayanmayan müğənni Sevinç Ağaşirinova yenə hamını klip təqdimatına topladı. Bu dəfə o, Buyur Yanımda Əyləş adlı mahnıya klip çəkdirib. Buyur yanımda əyləş dertleşey ama sen sessiz kal koy yalnız ben danışım bir deniz bir bulut bir de kişimişek yağdırsın yağışı içsin gözyaşım. Klip izleyen sənət dostları Sevincin yeni işi barədə fikirlərini bildirdilər. Mən Sevinci uğurlar arzulayıram, təbrik edirəm. İnşallah bundan da gözəl kliplər çəkdirməyini arzu edirəm. Biraz tanınmış sima olanda biz adətən çalışırıq adlı rejissorlardan, adlı bəstəkarlarla işləyək. Amma Sevinç başqa bir tendensiya seçib. Özü kimi gənc, sənətə yeni addımlayan insanların və bundan çəkinmir. Əsas olan müğənnidə ifa etdiyi musiqini duyaraq, hiss edərək ifa etməsidir. Artıq Sevincə təklif elədim. Yəqin ki, bu təklifi qəbul eləyər və ümidvaram ki, o klipin ikinci hissəsində remix forması, daha dinamik, daha pozitiv formasında klipin ikinci hissəsini davam edəyək. Klip barəsində səbəbkar da danışdı. Gürcüstanda çəkdirdik, çox çətinliklə başa gəldi bu klip, amma ümid eləyirəm ki, bəyənildi və bəyəniləcək, bəzi tamaşaçılarımız da bəyənəcəklər. Qayıtmayın uzaqlara, açma mənə Sevinç, bugün imicin hamının diqqətini çəkdi. Hər kəs səni bir məşhura bənzətdi. Amma fikirlər daha çox superstar Katy Perry üzərində kəsişdi. Deyəsən o tərəfə gedirəm starla. Məncə elə Katy. Məncə elə o. Yəqin ki, belə dəyişikliklər çox olacaq inşallah. Gözləsinlər. Mən hər zaman dəyişiklik eləyirəm. İldə heç kimin, ildə deyək deyək də, 4 dənə klip təqdim eləyirəm. Hər 2 aydan bir. Yəqin ki, dəyişikliklərimlə də hər zaman təəccübləndirəcəm insanları. Çalışıram ki, fərqli olum. Hər zaman da fərqli olacağam. İncik düşdüyün Əbdülxalidi də burada gördük. Hamı ilə barışmışam. Mənim küsülü olduğum heç kim yoxdur. Bəs yaşarcı yox, onu da, ondan da küsülü deyiləm. Dəvət eləmişəm. Dəvət eləmişəm, hamını dəvət eləmişəm. Mən
Hər zaman hamını dəvət edirəm, amma kim gəlir, xoş gəlir, kim gəlmir, işi var deməli, gəlmir də, belə başa düşürəm. Sülhsevər Sevincin ardınca kameramızı Əbdülxalidə çevirdik. O, Ol Mənim Sevgilim klipini bəyənməmişdi. Xoşumuza gəlmir, müəyyən şey olan təbii deyirik də, yəni onun özünə də demişik. Amma keçən klipindən məsəl üçün şəxsən, bu çox qəşəkdir. Sevinc, əzizim, məndən inciməsən, çox istəyirəm mən, xətrin əzizdir. Şəxsən, bu gün mənə çox xoşuma gəldi. Görək mahnının bəstəkarı, Dostlar qrupunun solisti Əhməd nə deyəcək? Mahnını yazmışam, vermişəm. Apar yazdır da. Gənə deyir Əhməd, bunun gitara partiyaları gitara var. Gitara qalıb burada, Əhməd oxumağı, Əhməd. Nə, bir dənə o qalıb ki, mən girim oxuyum da mahnını. Əhməd klip, Əhməd klipdə nə eləyim, klipdə nə giyinim, hamısını Əhmədən soruşuram. Əhməd deyir ki, çək məndə. Hətta birləri də oxumuşam. Bir dəniz, bir bulut, bir də ki, şirmişək. Yağdırsın yağışı, içsin gözyaşı. Bir dənə mahnımız gəlir. Məni balamdan ayırmayın. Bu arada deyək ki, Dostlar qrupu yaxın zamanda konsert verəcək. Martın 9-u möhtəşəm konsertimizdir Dostlar qrupunun. Hamını gözləyirik. Va deyirəm, indidən deyirəm, biletlər çox az qalıb. Təqdimata dəvət alanlar arasında Sevincin vokal müəllimi İntiqam Kərimov da vardı. 3 aya yaxındır məşğul oluruq. Mən inanmıram ki, estradamızda elə səsli, həqiqətən elə Bağatı səsi olan çox belə, yəni dolu, möhkəm, qaltanlı səsi olan soprano var. İkinci, çox gözəl səs diapazonu var, 2 oktava yarım bugün, yəni mən bugündən danışıram. Əlbəttə ki, son sözü də izləyicilər deyəcək. Serial sevənlər ekrana biraz da yaxın əyləşsin. Həyat Sən Nə Qəribəsən serialının baş rol ifaçısı Asiya Atakişiyeva kameramıza tuş gəldi. Serialın həyatını sorğu-suala tutduq. Həyat Sən Nə Qəribəsən serialında həyəcanlı anlar davam eləyir. Serialda həyat obrazını canlandıran Asiya xanım serial haqqında Star Life-a maraqlı açıqlamalar verdi. Nələr baş verir? Deməli, Ağca bilir ki, artıq Elnarə həyatdır. Həyat da Ağcanın iç üzünü gördü və bilir ki, əslində bütün bu baş verənlər Ağcanın işləriymiş. Mən Ağcanı çox istədiyim vaxt o mən nifrət eləyibmiş. Mən Ağcanı gülməyini istədiyim vaxt o mənim ağlamağımı istəyibmiş. Mən Ağcanın yaşamağını istədiyim vaxt o mənim ölməyimi istəyibmiş. Niyə axı? Çünki sən Ağcanın atasını, arzularını sevdiyin əlindən almışsan. Mən aldım. Ağcaya görə, hə. Həyatın sağ olmasını bilən Ağca artıq onunla açıq mübarizəyə başlayıb. Görəsən, həyat bu mübarizəyə tab gətirəcəkmi? Hələ ki, açıq mübarizə aparmır, amma ki, Ağcana mübarizə aparmağa çalışır, başlayıb. Artıq mübarizə aparmağa, məncə belə getsə, tab gətirər. Yandırdın məni, necə adamsan sən? Sən adamsan bəyəm. Git güzgüyə bax, bax onda biləcəksən hansımız adamıq, fərqimizi görəcəksən. Ağca, iyrənirəm sənlə. Sən necə mənim ölməyimi istəyirdin? Yəni sən bu qədər ürəksiz olmuşsan? Elnarə sən. Bilmirəm həyatsan, nə zibilsən. Səni dünyaya ikinci dəfə gəlməyə və peşman edirəm. Ağca, mən ümumiyyətlə sən dünyaya gəlməyə və peşman edirəm. Asiya xanım, serialda sakit, hər şey güzəştə gedən bir xanım obrazını canlandırırsınız. Maraqlıdır, həyatda da beləsiz. Məncə həyatda da eləyəm. Sakit, hər şey güzəştə gedən, məncə elə, amma bu sualı mənim həmkarlarımdan soruşsanız daha düzgün olardı, öz haqqında
nə dərəcədə düzgün cavab verə bilmirəm, amma məncə sakit və hər şey gözəlçilə gedən